Sosial TV olaraq vətən müharibəsində iştirak edən qəhrəman qazilərimizlə reportajlarımız davam etdiririk. Bugün əslən lirikli olan, döyüşlərdə xüsusi sücayət göstərən Amir Məmmədzadənin qonağı olduq. Müharibədə yaşadığı gərginliklərə görə danışmağa hazır olmadığı qeyd etsə də, sonda bəzi xatirlərini bizimlə bölüşdü. Yəni ki, ancaq vətən uğrunda irəli getmək. Yəni, bizə lazım olan işğal altında olan torpaqlarımız idi. Allahın köməyindən də yəni torpaqlarımızı analarımızın, atalarımızın, ruhumlarımızın duaları ilə torpaqlarımızı geri qaytardı. Bu döyüşlərdə ən çox səni, məsələn, elə bir hadisə oldu ki, ömür boyu onu yaddan çıxartmarsan, o sənə bir dərs oldu, bir həmişə gözünün qabağında o, qalacaq bir hadisə. Ən çox, çox da şəhidlərin, ən çox da mənə təsir edən şəhidlərimizin sözləri. Yəni, bizim təminat maşınımız yoxlandan sonra şəhidlərimizin çox susu şəhid oldu. Yəni, ən çox da narahat edən, ən çox da təsir edən şeylərdən biri də ki, şəhidlərimizin susu şəhid olması. Bəs döyüş əməliyyatları vaxtı özün şəxsən hansı belə uğurlar qazandın? Məsələn, olur düşmənin texnikasını, canlı qüvvəsini, zirəkli maşınlarını bəzən partladılar. Təbii ki, müharibə ümumi şəkildə aparılır, birləşib qələbə qazanır, amma bəzən elə əsgərlər olur ki, daha yaxşı nəticələr göstərir. Çünki sən 3 dənə medal almışsan. Ən çox da düşmənin canlı qüvvəsini gecə saatlarında Şuşaya daxil olmasının qarşısını almaqda iştirak etdi ki, döyüş vaxtı Şuşaya düşmənin texnikası daxil olmaq istəyir. Onun qarşısını Şuşa Laçın dəhlizində aldı. Düşmənin canlı qüvvəsini, texnikasını məhv elədi. Amma həm də müasirəyə düşmüşsünüz. O necə baş verdi o hadisə? Mühasirəyə düşməyimizin səbəbi öldürsü gecə saatlarında yola düşüb 3 gün yol getdiyində görə mühasirəyə alınır. Meşəlikdə, elə ki, dağlıq ərazidə meşəlikdə mühasirəyə alındıq. Gecə saatlarında qardaşlarımızın köməkli ilə necə çıxartdılar sizə orada? Komandirlərimizin sayəsində həmən düşmənin canlı qüvvəsini oradaca məhv elədi və qubağa doğru irəlilədi. Sonra evdən əlaqən kəsildi deyəsən Şuşada. Ondan sonra, Xocaməhtdən sonra evdən əlaqəmiz kəsildi. Evdən əlaqəmiz kəsildi, 10 gün evi yığılmadı. Heç kimlə əlaqəmiz olmadı. Özümüzdə də ki, fikirləşdi ki, indi evdəkilərimiz narahatdır ən azından. Bizə görə əlaqə saxladığımız müddətdə evdəkilərlə həmin 10 gündən sonra birinci kimi yığdın? 10 gündən sonra birinci atamı yığdım. Nə danışdınız? Nə dedin? İlk danışdığım gün atam səsimi eşidəndən sonra möhkəmə aldı. Yəni, mənə çox təsir elədi. Yəni, çünki mən 10 gün, nəinki mənim qardaşlarımız, müharibə yoldaşlarımız, yəni, heç kimi evinə əlaqə saxlayamadım. Bəs hərbidə olan qardaşınla əlaqə saxlaya bilirdin müharibə dövründə? Müharibə dövründə Xocaland uğrunda olan döyüşlərdə qardaşımla əlaqə saxladım. O haradaydı o vaxt? O dövlət sərhəd xidmətində qulluqda. Şəmkirdə dövlət sərhəd xidmətinin insan yargıçəsində qulluqda. Onunla əlaqə saxladım. O da döyüşlərin necə getdiyini, necə başladığını
ən azından maraqlanır, yəni döyüşlər necə gedir. Biraz da bizə üç istəkliyi verirdi ki, yəni ki, hər şey yaxşı olacaq, torpaqlarımız alacaq, rahat olmayın. Yəni, dəstək olurdu sən. Dəstək olurdu. Yəni, biz də heç bir şeydən narahat deyil. Yəni ki, hamıya da ki, müharibənin qızğın vaxtında ki, hamıya deyirdi ki, hər şey yaxşı. Qohuma, tanışalım, Qazimizin anası Hacıyeva Dilbər də oğlu haqqında qürurla danışaraq bildirir ki, 44 günlük müharibə zamanı digər oğul da hərbidə olub. Dilbər xanım qeyd etdi ki, belə bir şərəfli günlər yaşadığına görə özünü çox xoşbəxt ana sayır və bütün gənc analara da məsləhət görür ki, uşaqlarınızı vətənpərvər və iqid böyütsünlər. Çünki belə olsa, düşmən qarşısında həmişə üzü ax və qalib kimi olarıq. Əvvəla xalqımızı, prezidentimizi bu qələbə bayramı münasibəti ilə təbrik edirəm. Ona uzun ömür, can sağlığı arzu edirəm. Oğlum könüllü olaraq hərbiyə yollandı. Allaha şükür ki, sağ salamat qayıtdı. Çox analar kimi mən də çox sevinirəm. Bir oğlum da hərbidədir. Allahın köməyi ilə sağ salamat əsgərliyi qutarsın, gəlsin. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Baxın, sizin bir oğlunuz da bildiniz hərbidədir, bir də müharibədən qayıdıb. Ümumiyyətlə, cəmiyyətin sizə olan münasibətini necə qiymətləndirir? Yəni, necə sizə yanaşırlar sizi görəndə, sizin hər halda iki övladı cəbhəyə göndərə ana, digər analardan daha çox fərqlənir. Ona hörmət daha çox olmalıdır, ona diqqət olmalıdır. Siz bu sevgini hiss edirsiniz cəmiyyətdə? Mən çox hiss edirəm. Çox sevinirəm ki, mənim oğlum müharibədə iştirak edir. Ona görə sevinirəm ki, mənim oğlum qəhrəmandır. Çox sevinirəm. Ən çox danışanda müharibə vaxtı onlara nə tapışırırdınız bir ana kimi? Hər halda siz o müharibəni bilmirsiniz ki, nəsə məsləhət verəsiniz, amma bir analar həmişə nə isə tapışırır. Siz ən çox nə deyirdiniz onlara? Deyirim, özünüzü qoruyun da. Bütün müharibədə iştirak edənlərə hamıya Allahdan arzu edirdim ki, sağ salamat hamına qayıtsın anaların yanına. Yəni, Allahıma çox şükür ki, mənim oğlum da sağ salamat qayıtdı. Qayıdanda birinci qayıtmaq xəbərini necə kimsə çatdırdı ki, artıq qayıdır evə? Çox sevindim. Yoldaşım mənə xəbər verdi. Çox sevindim. Nə dedi, necə xəbər verdi? Kimi mən də çox sevindim. Necə, hansı şəraitdə sizə çatdırdı? Yoldaşım zəng verdi. Dedi, oğlumuzu bıraxırlar, gələcək indi. Mənim də, mən də çox sevindim. Sizin oğlu Şuşa döyüşlərində təxminən 10 gün əlaqə saxlamayıb sizlə. Həmin o günləri necə yadda saxlamışsınız? Çox narahat. Çox narahat idim. Dua edirdim ki, bütün əsgər yoldaşlar hamı sağ salamat qayıtsın. Amin damların içində. Bəs belə vaxt olurdu ki, 10 gün ərzində fikirləşəsiniz. Bəlkə oğlunun başına nəsə gəlir, bəlkə yaralı. Çox. Yəni... çox. Ağlayırdım, Allaha yalvarırdım. Nə bilim, belə çox çətindir. Allah heç kəsə, heç bir anaya müharibə qismət eləməsin. Mən heç bir anaya bunu arzu edə bilmərəm.